Neftçalada balıq tutan ata və 5 yaşlı oğlu kanalda boğulub. Neftçala rayonunun Aslanlı kəndində rayon sakinləri 1989-cu il təvəllüdlü Əskərov Nurlan Aslanoğlu və 2015-ci il təvəllüdlü Əskərov Aslan Nurlanoğlu baş milmuğan kollektorunda boğulublar. Soyuq havada balıq tutan ata 5 yaşlı oğlunu soyuqdan qorumaq üçün avtomobildə otuzdurub. Bu zaman nəzarətsiz qalan az yaşlı avtomobili işə salıb və avtomobil irəliləyərək suya düşüb. Belə olduğu halda oğlunu xilas etmək istəyən ata suya atılıb və o da boğulub. Hadisə yerinə FEH-nin Cümle gəmləri nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunub. Ata və oğlun meydi dalğıc axtarış qrupu tərəfindən tapılaraq sudan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.